vətən gün yenə də Kəlbəcərdə həm vətəndaşlarımız, müciv şəxslər və eyni zamanda hərçilərimiz də Ermənlərin yeni minat terroruna məruz qaldı. Kəlbəcərdə mina partlayışında şəhid olan e, hərçilərin adı da artıq məlum oldu. Bir daha xatırlatmaq istəyərdim. Deməli, Müdafiə Nazirliyindən verilən məlumata əsasən dünən dekabr ayının 14-ü saat 18-də radələrində Kəlbəcərlə rayonun Çıraq kəndi ərazisində mina partlayışı nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu Hümmət Tof Zöhrab Məhəmməd oğlu şəhid olub və Azərbaycan Nazirinin rəhbərliyi şəhid olan hərbi qulluqçuların ailələrinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir. Bu terror hadisələri niyə yenə baş verir? Bu barədə danışaq. Bəli, bu barədə danışacağıq və Zeynəb Mirzayeva bizə geniş şəkildə məlumat verəcək ki, Ermənistanın mina terroru ilə necə mübarizə aparmağa hədəflidir Azərbaycan. Zeynəb, bir daha hər vaxtın xeyri olsun. Salam Zeynəb. Bir də salam, hər vaxtınız xeyir olsun. Elə mövzunu da siz açmışkən biz də davam elətdirmək niyyətindəyik. Sizin də vurğuladığınız kimi Kəlbəcər istiqamətində mina partlanması məsələsi artıq dolayısı ilə Ermənistanın hələ də mina xəritələrini verməməsi məsələsini aktuallaşdırır. Düzdür, bununla bağlı artıq ana mətərəfindən dəfələrlə vətəndaşlarımıza, mülki şəxslərə də ümumi bir çağırış, müraciət edilsə də, əssuslar olsun ki, bəzən bir laqeydlik və yaxud da diqqətsizlik də buna gətirib çıxara bilər, lakin bunu əla bağlı mübarizənin də gücləndirilməsi və e, daha da şəffaf bir şəkildə, güclü bir şəkildə öz axarı ilə davam etdirilməsi də olduqca vacib bir məsələdir. Bizim üçün də əsas maraqlı olan əsas aspektlərdən biri də məsələ müharibə bitəndən sonrakı dövr ərzində nə qədər minağın təmizlənməsidir və mina qurbanlarının ümumi sayı ilə bağlıdır. Məsələn bu və digər e, suallarla bağlı daha ətraflı məlumatı bizə Anamanın idarə rəisi Ramil Əzizov verəcək. Hər vaxtınız xeyir olsun Ramil müəllim. Hoş gördük sizi məlum məsələyə hamımıza bəllidir. Müharibədən sonra nə qədər ərazi minalardan təmizlənib, nə qədər mina partlanması fakti qeydə alınıb zəhmət olmasa məlumat verəsiniz. Vətən müharibəsindən sonra aparılan əməliyyatlar nəticəsində ə, əməliyyatlara cəlb olunmuş bizim müvafiq qurumlar tərəfindən ə, 80 minə yaxın ə, demək partlanmış hərbi susadlar improvizə olunmuş partlayıcı qurğular və elə xüsusda ki, minalar aşkar olunaraq zərərsizləşdirilmişdir. Əməliyyatlar nəticəsində 60 minə yaxın ərazi mina ilə partlamış əlbəsursatlardan təmizlənmişdir bu 60 min hektara yaxın ərazi belə deyək təmizlənmişdir və əməliyyatlar əsasən bütün istiqamətlər üzrə həyata keçirilir. Əvvəllər də dəfələrlə biz qeyd etmişik bu ərazilər olduqca yəni minalarla sıxlanmış ərazilərdir. Minaların sıxlığı xüsusən qeyd etmək ist istəyirəm və bu da anama tərəfindən və bizim digər qurumlar tərəfindən müxtəlif deyək ki, texniki vasitələrin köməyi ilə minaların aşkarlanması və zərərsizləşdirilməsi əməliyyatlarının ə, aparılır ki, bu, demək ki, bu sıxlıq aradan kaldırılsın, minalar zərərsizləşdirilsin. Bilirsiniz, əvvəllər təmas xətti dediyimiz ərazilər bu, bu sıxlıq daha yüksəkdədir. Təmas xəttindən içərilərə doğru ərazilərdə isə əlbəttə ki, xeyli sayda insident yerləri aşkarlanmışdır və bu son dövrlərdə hadisələr baş vermişdir. Ümumiyyətca indiyənə qədər 276 nəfər mina partlanmış hərbi susuqatların partlanması nəticəsində həlak olmuş və yaxud da müxtəlif dərəcəli zərxarətləri almışdır. Qeyd etdim ki, son partlayışa qədər 158 minə insidenti yeri qeydə alınmışdır anama tərəfindən. Onların halbu ki 116-sı əvvəllər təmas xətti dediyimiz ərazilərdən içərilərdə baş vermişdir. Bu da bir mina terrorunun bariz nümunəsidir. Yəni söhbət əslində yalanda əvvəllər təmas xətti dediyimiz ərazilərdə deyil, yəni insanlarımızın repatriasiya olacağı yaşayış məskənləri, də ki müxtəlif mülki ərazilərdə gəlir ki, yəni bu ərazilərin ə, minalanması sözsüz ki, bu beynəlxalq ə, konvensiyalarla qadağan olunmuş o bir haldır, hərəkətdir. Ümumiyyəcə bir dəfə vətəndaşlarımıza bir fürsətdən istifadə edib çağırış etmək istərdik ki, həm ərazilərə səfərlər edərkən burda deyək ki, müvafiq işlərə cəlb olunarkən daha məsuliyyətli olsunlar, daha diqqətli olsunlar. Yəni işlənməmiş yollar, deyək ki, istifadəsi olmayan ərazilərə daxil olmasınlar. Ana manın qoyduğu işarələr, nişanlar, müvafiq qurumların xəbərdar edici işarələrini diqqətlə yanaşsınlar. Hər hansı bir də bir nabələd əraziyə səfər etmək məcburiyyəti yaranarsa, əlbəttə ki, bunu bizim müvafiq qurumların müşayiəti ilə, anamanın əməkdaşlarının müşayiəti ilə həyata keçirsinlər. Əldə olunan məlumatlara əsasən həmin ərazilərdə demə istifadəsi olmayan yollardır, əkin yerləridir, meşə massivləridir, bizim məzarlıqlarımızdır, dağıdılmış, viran edilmiş bizim kəndlər, qəsəbələrin içərisində xeyli sayda mina pastlanmış hərbi sursatlar aşkar olunmuşdur. O baxımdan da bir daha vətəndaşları ayaq sayıq olmağa çağırırıq ki, yəni bu ərazilərə səfər edərkən diqqətli olsunlar və özlərini belə deyək, yəni bir başa olaraq yəni ölümün pəncəsini atmasınlar. Çox sağ olun, təşəkkür edirəm sizə ətraflı və dolğun məlumat üçün. Belə bizim Mina təhlükəsizliyi eləcə də baş vermiş bədbaxt hadisə ilə bağlı çatdıracağlarımızdan bu qədər. Buyurun söz, sizə. Təşəkkürümüzü bildiririk. Minnətarıq Sənə, Zeynəb ətraflı məlumatları təqdim etdiyin üçün.